İnformasiya modelləri bir çox sahələrdə tətbiq olunur. Elm və texnologiya sahəsində informasiya modelləri proseslərin simulyasiyası və elmi tədqiqatların aparılması üçün mühüm vasitədir. Bu modellər real şəraitdə mümkün olmayan təcrübələri virtual mühitdə sınaqdan keçirməyə imkan verir. İqtisadiyyat sahəsində informasiya modelləri bazar proseslərinin, maliyyə göstəricilərinin və istehsal planlarının təhlili üçün istifadə olunur. Bu modellər iqtisadçılara qərar qəbul etməyə, riskləri qiymətləndirməyə və gələcək iqtisadi vəziyyəti proqnozlaşdırmada kömək edir. Təhsil sahəsində informasiya modelləri biliklərin sistemləşdirilməsi, təqdimatı və öyrədilməsi üçün çox vacibdir. Mühəndislikdə informasiya modelləri layihələrin hazırlanmasında və sınaq mərhələsində mühüm yer tutur. Süni intellekt sistemlərində, oyun dizaynında və hətta mobil tətbiqlərdə belə informasiya modelləri mühüm rol oynayır.